yerdə vətən torpağı, yaşadacaqdır məni Azərbaycan bayrağı. Bayrağın üç rəngi var, rənglərin ahəngi var, milliliyi bildirən ay ulduz çərəngi var. Çərəngimin şöhrəti, xalqımın birlik səsi əbədidir, sönməzdir. Azərbaycan kəlməsi, Azərbaycan kəlməsi. Gün o gün olsun Azərbaycanın üç rəngli bayrağı Şuşada, Xan kəndində dalğalansın. Amin inşallah. İstəyirəm o kədərli vaxtdan bezayırlar. Toyumuzu yenə edəcək.